Bu güzel yerde inerdiğinde diyorum daha güneşsin. Azərbaycanlı qanunu oğru, uzun illər həbsdə yatan Lotuqulu ləqəbli Nadir Səlifov Antalya'da qətlə yetirilib. Yeni Sabah Türkiyə mətbuatına istinadən xəbər verir ki, o Antalya'da şam etdiyi yaxınları tərəfindən suiqəstə məruz qalıb. Lotuqulinin başından 4 güllə yara saldığı bildirilir. Bəzi məlumatlara görə o restoranda deyil, qaldığı oteldə, yatdığı yerdə vurulub. Kriminal aləmə yaxın şəxslər oğrunun artıq öldüyünü, bu dəqiqələrdə morqa aparıldığını bildirilib. İlkin məlumata görə onu yaralayan şəxs də yaralanıb və hadisə yerindən qaçmağa müvəffəq olub. Ancaq Antalya dənizli yolunda polislər tərəfindən yaxalanıb. Baku Post Lotuqulini öldürən şəxsin dostu, son dövrlər Nadir Səlifovun yaxın çevrəsində olan Xan Əhmətlinski olduğunu yazıb. 2018-ci ildə İstanbulda yaxalandıqdan sonra deport edilən Lotuquli yenidən fərqli sənətlə Türkiyəyə qayıdaraq orada fəaliyyətini davam etdirib. Nadir Səlifovun əzəli düşməni Rövşən Lənkəranskinin qətlinin gün dönümündən bir gün sonra öldürülməsi bu hadisənin Rövşənin qisası kimi anlaşılması ehtimalında yaradır. Qeyd edək ki, Rövşən Lənkəranski 18 avqust 2016-cı ildə İstanbulda qətlə yetirilib. 2000-ci illərdən Rusiyada başlayan kriminal razborka bu günə qədər tərəflərdən Otari Bədəlov, Nardaranlı Mir Seymur, Ded Xasan, Sabrabatlı Hikmət, Rövşən Lənkəranskini və ən son Lotuqulini apardı. Azərbaycanlı kriminal avtoritetlərinin ölümündə Rusiya xüsusi xidmət orqanlarının barmağının olması da istisna edilmir. Qeyd edək ki, həbsdən çıxdıqdan sonra güclənən Nadir Səlifov Azərbaycanlı kriminal çevrələrin xas atası adlandırılırdı.